kifayət qədər zəngin olan ölkə gündəmimizdə indi şəxsi pikapların orduya cəlb olunması müzakirəsi gedir. Maraqlıdır. 2 milyona saat alan, 1 milyon falçıya verən, ölkə büdcəsini xaricdə mülk almağa xərcləyən məmurlar otağında, qutularda vətəndaşların pullarını, maaş kartlarını saxlayan icra başçıları varkən, niyə sadə vətəndaşların maşınlarının müsadirəsindən söhbət getməlidir? Hələ mən zənginliyimizin embleminə çevrilən neft və qazdan gələn milyonları demirəm. Aydın məsələdir ki, hamımız bir ağızdan, söz konusu vətəndirsə gerisi təfərrüatdır deyib, canımızı belə ölkəmizin bütövlüyünə fəda etməyə hazırıq. Bəs görəsən, belə həssas məqamda niyə görə kimlərsə vəziyyətdən sui-istifadə etməlidir? Axı silahlı qüvvələrin özünün milyonlarla manat ehtiyat fondu da var. Həqiqətən də ölkənin büdcəsi bu qədər mi azalıb ki, şəxsi maşınları müsadirə müzakirəsi getməlidir? Qeyd edək ki, Daxili İşlər Nazirliyi saxlanılan avtomobillərin qeydiyyatını apardığını, yolsuzluq standartlarına uyğun olub-olmadığını yoxladığını bildirib. Məsələ ilə bağlı kanalımıza açıqlama verən Real Partiyasının icra katibi iqtisadçı Natiq Cəfərli bildirib ki, dinin açıqlaması inandırıcı deyil və əlavə edib ki, insanların vətənpərvərlik hissindən sui-istifadəyə yol vermək olmaz. Ekspert onda bildirib ki, silahlı qüvvələrin bütün təminatı üçün kifayət qədər həm dövlətin büdcəsi, həm də Müdafiə Nazirliyinin ehtiyat fondu var. Əgər ordumuzun hansısa bir ehtiyacı varsa, hansısa bir maşınlara, hansısa bir avadanlığa ehtiyacı varsa, həm ya dövlət büdcəsi hesabına, ya da ki müdafiə fonduna yığılan vəsaitlər hesabına artıqlaması ilə o ehtiyacları ödəmək olar. Ona görə də bu tipli addımların, bu tipli məsələlərin daha doğrusu yayılması və yeri gəlmişkən Daxili İşlər Nazirliyinin açıqlaması da qənaət edici deyil. Yəni birincisi çox qarışıq bir açıqlamadır. İkincisi isə qənaət edici deyil. Yəni insan pikapların indi texniki hansısa bir uyğunsuzluğu və yaxud da uyğun olub olmamağı indi mi yada düşdü ki, hər hansısa bir formada bunların araşdırılmasına başlanılıb. Yəni bu da o qədər də inandırıcı bir açıqlama deyildi. Ona görə də ümumilikdə bu məsələyə yanaşmada təbii ki, vətənpərvərlik hissi hamıda var. Bu vətənpərvərlik hissindən sui-istifadə hallarına yol vermək olmaz. Yəni bunu sui-istismar etmək olmaz. Hamımız vətənimizi sevirik, hamımız torpaqlarımızın azad olunmasına çalışırıq. Bunun üçün əlimizdən nə gəlirsə onu etməyə hazırıq. Amma bu dövlətin büdcəsi də var, Müdafiə Nazirliyinin müdafiə fondu da var və burada kifayət qədər vəsait var. Yəni bu vəsaitlərdən istifadə etmək mümkündür. Əgər hansısa bir formada daha böyük yardımlara ehtiyac varsa, Azərbaycanda təbii ki, rəsmi milyonçular yox dərəcəsindədir, çox təəssüf ki. Amma hamımızın tanıdığı əsasən də məmurlardan ibarət bir milyonçular ordusu var, belə demək mümkünsə. Onların hansısa bir formada əlini daşın altına qoyması, hansısa formada yardım etməsi daha pozitiv olardı, daha məntiqli olardı. Nəinki hansısa bir vətəndaşın avtomobili ilə bağlı hansısa bir qərar verilməsi. Natiq Cəfərli onda bildirib ki, müzakirə olunan bu məsələ dövlətin imicinə ziyandır və vətəndaşları narazı salanlar araşdırılmalı və hüquq mühafizə orqanları bununla bağlı açıqlamalar verməlidir. Yəni, mən inanmıram ki, bu elə kütləvi hal alacaq. Yəqin ki, bu ictimai müzakirələrin nəticəsi olaraq da bu məsələlərə son qoyulacaq. Yəni, hansısa bir formada bu məsələlərin geniş yayılacağını düşünmürəm, inanmıram da. Bu elə dövlətin də, hökumətin də imicinə çox böyük ziyan vurur. Əslində, hərbi büdcənin və Azərbaycanın varlı ölkə olduğunu, hərbi büdcənin Ermənistanın büdcəsindən böyük olduğunu dəfələrlə vurğulamışıq. Yəni, indiki belə bir şəraitdə bu beynəlxalq mediaya da çıxsa, bu heç də o qədər də hökumətin yararına deyil, belə demək mümkünsə. Ona görə də mən düşünürəm ki, bu heç genişlənməyəcək də bu məsələ. Sadəcə bu məsələ araşdırılmalıdır ki, hansı formada və niyə görə bu addım atılıb və vətəndaş nədən narazı salınıb? Çünki hətta o qərarın özü belə vətəndaşın razılığı əsasında və əvəzi ödənilmək şərti ilə verilən bir qərardır. Yəni bu o demək deyil ki, istənilən al vətəndaşın istənilən mülkiyyətini hansısa bir formada əvəzi ödənilmədən istifadə etmək mümkündür. Bu belə deyil. Yəni hətta dediyim kimi rəsmi qərardır, belə deyil. Ona görə də bir araşdırılması lazımdır ki, bu qərarı ümumiyyətlə kim alıb, nəyə görə alıb, hansı səviyyədə bu qərar qəbul olunub? Niyə bu belə indiki dönəmdə, həssas bir dönəmdə Azərbaycan torpaqlarının işğalının davam etdiyi, erməni təcavüzünün davam etdiyi günlərdə bu tipli məsələlər niyə gündəmə gəlməli idi? Niyə bu müzakirə obyektinə çevrilməli idi? Kimə sərf eləyir bu? Yəni bütün bu suallara
hüquq mühafizə orqanları, rəsmi dövlət orqanları aydınlıq gətirməlidirlər. Yəni Daxili İşlər Nazirliyinin çox belə qarışıq bir bəyanatı bu məsələlərə aid.